Real TV-nin Amerika bürosu efirdədir və qeyd etmək istəyirəm ki, Amerika Birləşmiş Ştatları San Francisco şəhərində Silikon Vadi deyilən ərazidə bugün Azərbaycan İnnovasiya Evinin açılışı baş tutur. Elə bununla bağlı bizim müsahibimiz var. Azərbaycan İnnoland-in direktoru Məhəmməd Kərim müsahibimdir. Məhəmməd müəllim, hər vaxtınız xeyir olsun. İstərdim ki, geniş olaraq siz məlumat verəsiniz bu Azərbaycan Evinin açılışı ilə bağlı. Məqsəd nədir? Nələr nəzərdə tutulub, planlar nədir? Bugünkü, belə deyək, Azərbaycan İnnovasiya Evinin açılması Azərbaycanda baş verən belə deyək, start-up hərəkatının belə desək, sonuncu mərhələsidir. Çünki dünyada start-upların inkişaf eləməsi üçün ən son mərhələ sayılan isə Silicon Valley-dir. Ən böyük start-uplar, bildiyiniz böyük şirkətlər, Google-dur, Facebook-dur, Apple-dur və digər böyük adlar hamısı buradadır. Və biz də çalışdıq ki, Azərbaycanlı startaplar bu innovasiyanın beşiyində olsunlar, mərkəzində olsunlar və dediyim kimi məntiqi ardıcılıq o idi ki, Azərbaycanda yetişən və beynəlxalq iddiası olan startapları biz bura gətirək. Bugün burada bizim 6 şəxs Azərbaycandan startap kimi bura gəlib və onlar növbəti 3 ay ərzində öz məhsullarını, öz belə deyə startaplarını Amerika bazarına necə gətirə bilərlər, necə böyüdə bilərlər, onun üzərində çalışacaqlar. İki hadisə olur bugün. Bir, Azərbaycan İnnovasiya Evinin açılışı, yəni startapların oturub işləyə biləcəyi belə deyək, innovativ mərkəz. İkinci bir hadisə isə Azərbaycan Tech Diasporası, yəni texnoloji şirkətlərdə çalışan icmanın toplantısı olacaq. Bu, belə deyək, ziyafət xarakterlidir, yəni həm bir araya toplanacaq, həm networking eləyəcəyik, həm də bizim bu məqsəd məram burada böyük şirkətlərdə, innovativ şirkətlərdə çalışan diasporanın üzvlərinə məlumat verəcəyik. Çünki onlar müəyyən mənada dəstək olmaq istəyirlər. Həm mentor kimi, həm belə deyək, beynəlxalq əlaqələr cəhətdən, şirkətlərlə görüş cəhətdən, bəzən isə yatırım etmək cəhətdən diasporamızın ciddi marağı var. Bax, bu görüşü biz təşkil edirik. Azərbaycan startapları və burada yerləşən tex diaspora ilə həmin görüşü təşkil edirik və bu birinci dəfə San Francisco-dan olacaq. Növbəti planlarımız əlbəttə ki, digər innovasiya paytaxtları Berlindir, Seyuldur və digər şəhərlər olacaq. Təşəkkür edirəm məlumatlar üçün. Və əziz tamaşaçılar, bir daha qeyd edim ki, bugün San Francisco-da Azərbaycan İnnovasiya Evinin açılışı baş tutur və bir neçə saatdan sonra bizim yenə canlı bağlantımız olacaq və daha geniş məlumatlar o açılış mərasimindən sizə çatdıracağıq. Real TV-nin Amerika bürosu San Francisco-dan.